Salam əziz izləyicilər, Abşeron rayonu Masazır qəsəbəsində Masazırın giriş sağ yuxarı massivi 6 nömrəli məktəbə yaxın marşruta ən azı bir 50-60 metr məsafədə 2 otaqlı 54 min manata paket kupçalı həyət evimiz satışa çıxarıldı. Həyəti var əziz izləyicilər, amma maşın daxil olmur. 2 otağımız var, bir maşınlıq həyəti var, ona da maşın daxil olmur. O 58 min manatdır. Səhifəni izləyin. Evlərimiz var inşallah, kupçalı, paket kupçalı, torpağın çıxarışından həyətinə maşın girən və həyəti olub maşın girməyən evlərimiz də var, nəqd və kreditlə təmirli və təmirsiz. Bu evimiz 2 otaqlı, tam təmirlidir, 54 min manatdır. İstilik sistemi də kombidə, aparatın yeri buradır. Mərkəzi kanalizasiya qoşulubdur, qaz, su, işıq, sayğaclar hamısı mövcuddur. Evin də torpağında kupçası var. Həyət deməli kürsülüdür, gördüyünüz kimi 5-6 da kürsülüdür, həyətdə istifadə etmək üçün. Deməli, krant da qoyulubdur, yolu asfaltdır, mərkəzi kanalizasiya oradan qoşulubdur. Şəbəkə pəncərəsi yola məktəbə yaxındır. Məktəbə ən azı bir 50-60 metr məsafədə yerləşir. Bu hissəsi əziz izləyicilər mətbəxdir. Gördüyünüz kimi bu hissəsi mətbəxdir. Koridordan deməli sağda qonaq otağımız yerləşir. Bax, belə bir qonaq otağımız var. Gizli pərdəsinə qədər burada hamısı deməli yığılıbdır, tam təmirlidir, qoşa daşdan inşa olunubdur. Əziz izləyicilər, yer laminat, divarlar divar kağızıdır, gözəl, zövqlü divar kağızlarından təmir olunubdur. Qapılar ağ rəngdir, sayğaclar, kommunallar hamısı mövcuddur. Pəncərə öz həyətinə baxır, bura qonaq otağı idi. Bu hissəsi yataq otağıdır əziz izləyicilər. Gördüyünüz kimi qiymət 54 mindir, amma yaxşı endirim olacaq. Real alıcı ilə razılaşma olacaq. Bura hamam otağıdır, üzr istəyirəm, hamam tualet bir yerdədir. İstilik sistemində deməli hamamınki şulkan yeri, hamısı turbalar, xəttlər hamısı çəkilibdir. Tam təmirlidir, 54 min manatdır əziz izləyicilər. Nömrəmiz WhatsApp zəng eyni nömrədir, 050 470 145 09. Satışda başqa evlərimiz də var. Satılası əmlakınız varsa müraciət eləyə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Allah sizi qorusun.